Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün 3 ərzaqla hazırlaya biləcəyiniz dadlı şirniyyat reseptini sizinlə paylaşıram. Quru lavaşla hazırlanan, çox ləzzətli şirniyyatdır. Buna səhər yeməyi də demək olar, indi keçək hazırlanmasına. Lavaş götürmüşəm. Lavaş quru olmalıdır. Əvvəlcə lavaşı əlimlə belə əzib xırda hissələrə bölürəm hamısını. Tavaya yağ qoymuşam, kərə yağı əridirəm. Yağım artıq əridi. Doğradığım yuxaları yağa əlavə edirəm. Qarışdırıram. Yuxaları yağda qovururam. Dayanmadan qarışdırıram. Qarışdırırıq ki, lavaş yanmasın, qızarsın yağda. Artıq lavaşlar yaxşı qovrulub yağda, çox da yandırmırıq. Bura 3 yemek kaşığı şeker tozu əlavə edirəm. Qarışdırıram. Qovrulmuş lavaşın üstünə yarım stəkan su əlavə edirəm. Soyuq su qarışdırıram. Qarışdıqdan sonra tavanın qapağını örtüb qoyuram 1 dəqiqə. Quru lavaşlar biraz yumuşalır. Arada qapağını açıram. Əgər lavaş çox qurudursa, yenə su əlavə eləmək olar. Mən yenə su əlavə elədim yarım stəkan. Qarışdırıram. Ümumilikdə 1 stəkan su əlavə elədim. Qarışdırıram. Qazı söndürüb tavanın qapağını örtürəm. Qoyuram 3-4 dəqiqə qalır. Sonra artıq dadına baxmaq olar. Şirniyyatım artıq hazırdır. Çox ləzzətlidir. Tez bazar hazırlanan bir şirniyyatdır. Qaymaqla, xamayla da çox ləzzətlidir. Evdə quru lavaşınız varsa siz də hazırlayın. Hazırlanması da çox asandır. Hazırlayıb yiyən hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.